Salam dəyərli izleyicilər, dəyərli futbol sevərlər. Uzun bir aradan sonra yenidən sizlerle görüşmək xoşdur. Sona qədər videomuzu izləyin, olduqca maraqlı xəbərləri sizin nəzərinizə çatdıracağıq. Transfer xəbərləri başlamaqla, dünya futbolunda baş verən ən maraqlı hadisələri sizin nəzərinizə çatdıracağıq. Qaraqök komandasında hansı itkilər var? Avropa Liqasının play-off mərhələsinin Braqə ilə qarşılaşmaları artıq yaxınlaşır. Eyni zamanda bu gün Azərbaycan kubokunda 2 qarşılaşma baş tutdu. Qaraqök komandası əsas rəqiblərindən birini böyük hesablı məğlubiyyətə uğur atltdı. Ümumiyyətlə gündəmdə olduqca maraqlı xəbərlər var. Sonuna qədər izləməyi tövsiyə edirəm. Anonslara vaxt itirməyədəyik dostlar. Gəlin sona qədər izləyib bütün xəbərlərdən xəbərdar olacaqsınız. Kanalı abunə olun mütləq. Bildirişləri açısın. Avropa liqasının play-off mərhəsindəki Braga-Qarabağ və Qarabağ-Braga oyunlarından öncə, sonra və oyun zamanı canlı yayınlarımızda sizlərlə görüşəcəyik təbii ki yalnız abunəçilərimizlə. Fanc xəbərlərinin geniş təfsilatına keçid alım. Dəyərlilər izləyicilər, ilk öncə sizin nəzərinizə çatdırmaq istəyirəm ki, Qarabağın baş məşçi Qurban Qurbanov bəzi açıqlamalar verib. O milli komandaya baş məşçi gələ bilər, amma təbii ki, öz şərtləri var. Şərtlər və baxışlarımız uyğun gələrsə, o zaman milli komandada milli komandamızın mənfəəti üçün çalışmağa hazıram deyib Qurban Qurbanov. Bildiyiniz kimi daha öncədə Qurban Qurbanov milli komanda çalışıb və onun fəaliyyətinə bəzi maneələr yaratmışdılar ki, hal-hazırda elə həmin şəxslər yenə də həmin yerlərindədirlər. Ona görə görə görünür ki, Qurban Qurbanov nə hal-hazırda onlarla işləmək istəyir, nə də onlar Qurban Qurbanovu milliyə dəvət etmək istəyirlər. Elə Qurban Qurbanov da açıqlamasında bildirib ki, eşitməyə görə onlar xarici məfsisi dəvət eləmək isteyirlər. Dəyərli dostlar, Qurban Qurbanovla söhbət düşmüşükcən Azərbaycan futbolunun təbii ki, inkişafını istədiyini dəfələrlə dilə gətirib və bir vətənpərvər Azərbaycan övladı kimi ə, həmişə Azərbaycan futbolunun inkişafı üçün əlindən gələni edib. Zaqatala klubunun kommunal xərclərini də sən demək Qurban Qurbanov ödəyibmiş. Bir klubun ayaqda qalması üçün əlindən gələni əsircəmir. Buna görə də təşəkkür edirəm Qurban Qurbanova və də hal növbətə xəbərlər hissəsi bildiyiniz kimi fevral ayının 8-də transfer pəncərəsi bağlanacaq. Bəs Qarabağ komandası yeni transfer edəcəkmi? Ən real namizəd Cruz Sanchez-dir. Bildiyiniz kimi bu futbolçu ilə artıq razılıq əldə olunub. Sadəcə bu futbolçunun komandası Burgos komandası bu futbolçuya görə 500 min avro tələb edir. Hal-hazırda futbolçunun transfer dəyəri 1.8 milyondur və klub 500 min avro tələb edir deyə bilərsiniz ki, bəli, 1.8 milyon dəyərində olan futbolçu üçün 500 min avro ə, tələb etmək normaldır və bunu verilə futbolsunu gətirmək lazımdır. Amma burada bir şey nəzərinizə çatdırım ki, yayda Kuro Sanchez azad agent statusu ə, daşıyacaq və o zaman heç bir təzminat ödəmədən də Qarabağ bu futbolçu transfer edə bilər, təbi ki, o vaxta qədər hansısa klub Kuro Sanchez-in saqqızını oğurlamasa. Mən də düşünürəm ki, dəyər dostlar, ə, Qarabağ komandası bu futbolsun transferini reallaşdırmağa çalışır, amma bu günki Qarabağın böyük hesablı, sabah üzərindəki böyük hesablı 7-1 hesablı qələbəsi təbii ki, Qurban Qurbanov və Qarabağ rəhbərliyini biraz arxayın sala bilər. Komanda onsuz da formadadır deyib transfer, transferləri qayd edə bilərlər, amma bu məndə uğursuz bir düşüncə et, olmuş olacaq. Elə Azərbaycan kuboqundan söhbət düşmüşdən, yəni, dəyərli dostlar, bu gün Səbail və Zirə komandası, eyni zamanda Sabah və Qaraqabax komandası qarşı-qarşıya gəldilər. Səbail və Zirə komandasının qarşılaşmasında Zirə komandası e, ilk görüşdə 2-1 hesabı ilə qələbə qazandı. E, digər görüşdə isə deməli Qaraqabax komandası 7-1 e, hesabı ilə rəqibini məğlub elədi. Qeyd etdim ki, qolları 20-ci dəqiqədə Hamud vurduğu qollar Qarabağ komandası başladı. Daha sonra Juninho 28-ci dəqiqədə ikinci golü vurdu. Nərmən Axudzadə 45+3-cü dəqiqədə Qarabağ-a 3-0 hesablı öne keçirdi. 55-ci dəqiqədə üstünlüyü bir, bir qədər də artdı Qarabağın Juninho qolu ilə. İkinci bu Juninho-nun ikinci goluydu. Daha sonra Səgidika bu qollardan yalnız birinin əvəzinə çıxa bildi. Daha sonra Abdullah Subir, eee, 2 dəfə fərqləndi 77 və 87-ci dəqiqələrdə. Eee, bu səhv eləmirəmsə, yoxsa 77-ci dəqiqədə Abdullah Subir, 87-ci dəqiqədə Adama Diakabi eee fərqlənməyi bacardı və ə, sonda 90+3-cü dəqiqədə Abdullah Subir də dubla imza atdı və ə, deməli 7-1 hesabı ilə Qaraqay komandası ə kubok oyununda ilk görüşdə qələbə qazandı, cavab görüşündə yəqin ki bu 6 xallıq fərqi Səbail komandası aradan götürə bilməyəcək. Artıq Qarabağ komandasının növbəti mərhələdə olduğunu deyə bilərik. Amma Səbailin hələ şansı var. Baxmırıq ki, 2-1 hesabı ilə Zirə komandası qalib gəlib. Səfərdə Səbail Zirəni Zirədə Zirəni məğlub edib növbəti mərhələyə yüksələ bilər. Elə baş məscili Şahin Diniyev də bunu Ətirə gəldim. Sabah 31-də Hrazan Xçıvan Qəbələ ilə Sumqayıt isə Neftçi ilə qarşı-qarşıya gələcək, dəyərli dostlar. Bunu da sizin nəzərinizə çatdırmış olum. Dəyərli dostlar, Qarabağ sabahla görüşdə bəzi futbolçularına istə işə hərəkəsinə yer vermişdi. Bunlardan biri Yasin Benziy idi. Bildiyiniz kimi Kəpəzdə oyunda ağır deməli zədələnmişdi və Hələ də ə, sifətində tiçiş və şiş olduğu üçün ə, sabahla görüşdə iştirak etmədi bu futbolçu. Amma digər maraqlı məqam isə Aleksey Isaeyevin də iştirak ərizəsinə salınmaması idi. Sən də mə sabah komandası Aleksey Isaeyevi Qarabağ'a satarkən müqaviləyə belə bir bənd əlavə edib və razılığa əsasında Aleksey Isaeyev kubok oyunlarında Sabaha qarşı çıxış etməyəcək. Təbii ki, bu Yenə də Sabah komandasını xilas etmədik. İlk oyunda 7-1 hesabı ilə məğlub oldu. Cavab görüşündə nələr baş verəcək? Təbii ki, bunu növbəti cavab görüşündə görəcəyik. Bu arada bu gün keçirilən Səbail zirə görüşündə Zirənin futbolçusu Filipe pa Paxtman zədələnib. Onun 6-7 ay yaşıl meydanlardan kənarda qalacağı bildirilir. Bu hücumçunun olmaması təbii ki, Zirənin onsuz da qolsuz oyunlarına sayını artıracaq. Neftçinin zərərli oyunçularına bir nəzər yetirək dəyərli dostlar. Qeyd etdim ki, bir sıra oyunçular zərərlidir Neftçinin. Bunlardan biri qapıcı İvan Pirkitsdir. Hal-hazırda müalicəsini davam etdirir, məşqlərə hələ qoşulmayıb. Kylian Lebon fərdi hazırlıqlara başlayıb, Asiya kubokunda çıxışını başa vurub. Fələstin yığımının heyətində yer alan yarım müdafiəçi Atacab elisə bir müddət Fələstində müalicə aldıqdan sonra Azərbaycana dönəcək. Sumqayıt neftçi görüşü və bu ekrana gördüyünüz bax bu stadionun almehdi Hüseynzadədə keçiləcək ilk oyunun biletləri artıq satışa çıxarılıb. Sumqayıt Mehdid Hüseynzadə adına şəhər Sumqayıt şəhər stadionunda ilk görüşünü keçirəcək. Artıq bu görüşün biletləri də satışa çıxarılıb. Bildim ki, fevral ayının 4-də saat 15:00-da start götürüləcək. Deməli, Neftçi ilə qarşılaşmanın biletləri artıq satışa çıxarılıb. ITicket saytından və Sumqayıtda yerləşən bir saylı asan xidmət mərkəzindən deməli biletləri əldə edə bilərsiniz dəyərli dostlar. Bu stadionun açılış oyununda sizlər də seyici kimi də iştirak edə bilərsiniz. Dəyərli dostlar, Qəbələdə yeni məşçi var. Belə ki, baş məşqçi elvar Baxışevin köməkçisi qismində bundan sonra Qəbələdə Rakif Əliyevdə çalışacaq. Bu barədə klubdan məlumat verilib. Xavi isə Barslonanın gedişi bu barda özü açıqlama verib. Təbii ki, səbəblər bəllidir. Bu il çox uğursuz oldu əslində Barcelona komandası üçün. Yalnız La Liqada müəyyən qədər şanslarını saxlayır. Bütün kuboklardan ən üzüb. Ə, yalnız belə La Liqada şansdakı çox azdır. Ola bilər ki, ə, yəni Çempionlar Liqasında vəsiqə qazansın Barcelona, amma ə, çempion olması, La Liqanın qalibi olması o qədər də inandırıcı görünmür indiki hal üçün. Sevinən futbolçu keçmiş Barcelonalı İvan Rakit isə Sevilyadan ayrılıb və El Şabab klubuna keçəcəyi bildirilir. Manchester Citynin və dünyanın ən yaxşı hücumçularından biri Erlikhan yeniden yaşıl meydanlara dönməyə hazırdır. O sabah keçiriləcək oyunda iştirak edə bilər. Bu barədə Pep Guardiola komandanın baş məşçi məlumat verir. Roma klubundan qovulan Marino isə Genk klubu ə, haqqında şairlər var. Belə ki, bildiyiniz kimi Liverpool komandasının baş məşçi Jurgen Klopp artıq istirahət etmək istədiyini bildirib və o bu mövsümü başa vurduqdan sonra bir müddət istirahət edib daha sonra yenidən futbola qayıdacağını açıqlamışdır. Və aldığımız məlumata görə hal-hazırda Mourinho məs Liverpoolla danışıb-aparır. Baxmayaraq ki Mourinho Səudiyyə Ərəbistan klublarından böyük məbləğdə, deməli yüksək maaşlar, ə, deməli təklif olunub, amma Mourinho bütün bunlardan imtina edib yenidən İngiltərə Premyer Liqasına qayıtmaq istəyir. Bu bizim sizə çatdıracağımız sonuncu xəbərdir dəyərli dostlar. Düşünürəm ki, sizlər üçün də maraqlı xəbərlər oldu. Elə isə videonu bəyənin və şərhlər bölümündə mütləq fikirlərinizi yazın. Səhifəmdə bir az problem var. Bununla bağlı əgər hər hansı ə, problem oldusa, nitkimdə, ümmiyyətə, nəfəsdə sizin hər birinizdən üzr istəyirəm. Ümid edirəm ki, anlayışla qarşılayarsınız. Növbəti videoda görüşərik. Hələlik.